Salam, hamını salamlayıram. Bugünlər cümə günüdür və biz Gənclər və İdman Naziri olaraq Bakıda Formula 1 yarışlarının təşkilatçısı olan Bakı Şəhər Halqasının çağırışına qoşuluruq və işə ictimai nəqliyyatla piyada gedirik. Düşünürəm ki, bu sağlam həyat tərzini və ətraf mühitin qorunması üçün çox faydalı bir təşəbbüsdür. Və hamını bu təşəbbüsə qoşulmağa çağırıram.